Öten gün Türkiye Prezidenti Recep Tayyip Erdoğan ve Rusya Prezidenti Vladimir Putin arasında telefon danışığı olup, iki ülke liderinin regiondaki problemlerle yanaşı Azerbaycan'ın işgaldan azad olunan arazilerine dikkat çekmesi, 44 günlük vatan müharibesinde bölgede yeni realıkların yarandığını gösterir. Politologlar deyir ki, Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Şuşa seferini ve ermenilerin hemen arazilerini dağıntılara məruz koyması faktını Putin'le müzakirə etmesi, Azerbaycan hakikatlerinin yeterince çatdırılmasından ve vatan müharibesinin əhəmiyyətindən xəbər verir. Bu reallıq da ondan ibarətdir ki, artıq Türkiyə birbaşa olaraq Azərbaycan və Ermənistan arasındakı proseslərdə iştirakçıdır və elə Şuşa bəyannaməsi də əslində bunun bir sübutudur ki, regionda artıq iki regional güc olan Türkiyə və Rusiyanın hərbçiləri yerləşir və bu bir növ onlar bir-birinə qarşı belə deyək, tərəzi rolunu oynamaqdadırlar və mən düşünürəm ki, Türkiyə Prezidenti ilə Rusiya Prezidenti arasında olan telefon danışığında ilk növbədə təbii ki, Zəngəzur dəhlizinin açılması, reallaşması məsələsi müzakirə edilmiş, Türkiyə-Ermənistan sərhədlərinin açılması, Türkiyənin Naxçıvan və Zəngəzur vasitəsilə Rusiyaya çıxışında müzakirə predmeti olmuşdur ki, bilirsiniz ki, ən maraqlı faktlardan biri ondan ibarətdir ki, hətta Gürcüstan vasitəsilə bir neçə ay əvvəl Türkiyə yükləri ilk dəfə olaraq Rusiyaya daxil olmuşdu. Amma gözlənən ondan ibarətdir ki, daha çox Zəngəzur vasitəsilə biz Türkiyə-Rusiya ticarət əlaqələrinin bir neçə aydan sonra artıq reallaşmasının şahidi olacaq. Bunun üçün təbii ki, artıq Azərbaycan tərəfindən demək olar ki, hazırlıqlar dekabr ayına qədər başa çatacaqdır. Bunun üçün əsas vacib Ermənistan dəmir yollarının səhmana salınması, Ermənistan dəmir yolları ilə bağlı Rusiya dəmir yolları, hansı ki, oradakı bütün dəmir yollarının belə deyək də sahibidir. Tez bir zamanda yenidən qurulmalı, modernləşdirilməlidir. Britaniya, Rusiya, Türkiyə, ABŞ-dakı müəyyən qüvvələr tərəfindən yeni Avrasiya məkanının xəritəsi çizilməkdədir və bu xəritədə artıq Qarabağ Azərbaycanın ərazisi kimi nəhayət ki Azərbaycan ərazisinə qayıdır, yəni işğaldan azad edildikdən sonra bu qəbul edilir beynəlxalq ictimaiyyət tərəfindən. Erdoğan və Putin Qarabağ ətrafında fikir mübadiləsi apararkən atəşkəsə nəzarət üzrə Rusiya-Türkiyə birgə mərkəzinin fəaliyyətini də müsbət qiymətləndiriblər. Politoloqlar deyir ki, iki ölkə liderləri bir-birinin maraqlarını nəzərə alaraq regiondakı yeni proseslərə əməkdaşlıq çərçivəsində qatılırlar. Bundan başqa Türkiyə ilə Rusiya arasında 100 milyard dollarlıq ticarət həcminə çatmaq üçün atılacaq addımlar da tərəflər arasında müzakirə edilib. Suriyadakı məskunlaşma məsələləri, İdlibdə və ölkənin şimal-şərqində gərginliyin artmasının qarşısının alınması istiqamətində bir sıra regional məsələlərin vacibliyi də vurğulanıb. Kreml, Ağ Ev, daha sonra London arasında, Ankara arasında maraqların uzlaşmasının yaxın vaxtlarda şahidi olacaq ki, hər bir regionun öz demək olar ki, kuratoru olacaqdır və birgə belə deyək, diyaloq nəticəsində məsələlər həll ediləcəkdir. Elə bu yaxınlarda Ukrayna məsələsindəki gərginliyin də səngiməsi, Ukraynanın faktiki olaraq yenə də çox təsirlər olsun ki, tək qalması Rusiya qarşısında onu göstərir ki, bəli, anglosaksların əsas indi məqsədi heç də Rusiya ilə gərginlik deyil, Ukrayna məsələsini həll etmək deyil. Onlar Çin məsələsini mütləq şəkildə, təcili şəkildə həll etməlidirlər. Politoloqlar yaxın gələcəkdə Azərbaycanın ətraf regionları arasında perspektivlərin olacağını proqnozlaşdırırlar.